Bugünlərin müzakirə mövzusu din xadimlərinin dövlətdən maddi dəstək alması oldu. Digər müzakirə predmeti isə qəbirlərlə bağlı dini qurumlarla iş üzrə Dövlət Komitəsinin hazırladığı qaydalar idi. Yeri gəlmişkən həmin qaydalar artıq Nazirlər Kabinetinə təqdim olunub. Burada qəbirlərin ölçüsündən tutmuş, sadə qəbir daşlarına dək bütün məsələləri öz əksini tapıb. Bugün ölkədə dini durumun vəziyyəti, ölkədə fəaliyyət göstərən bəzi məscidlərdə dini icmaların yoxluğu və komitənin bu istiqamətdə gördüyü işlər müzakirə olunacaq. Həmin işlər barədə dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı ilə müzakirələr aparacaq. Hər vaxtınız xeyir, studiyamızın qonağı dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlıdır. Xoş gördük Mübariz müəllim. Xoş gününüzə gəlir, təşəkkür edirəm dəvətə görə. Mübariz müəllim, gəlin əvvəlcə cəmiyyətdə polemikaya çevrilmiş bir mövzu barədə danışaq. Bu da din xadimlərinin dövlətdən məvacib alması məsələsidir. Bu vaxta qədər din xadimləri harda müayinələşirdilər? Bu din xadimlərinə dövlət tərəfindən maddi dəstəkdir. İndiyə qədər də dövlət tərəfindən din xadimlərinə maddi dəstək göstərilibdir. Bilirsiniz, hər il cənab prezidentin sərəncamı imzalanır. Bu sərəncamla Azərbaycanda fəaliyyət göstərən dini konfensiyalara maddi yardım ayrılır. Davamlı olaraq hər il maddi yardımlar dini konfensiyalara verilir. Burada xristiyan, katolik, Azərbaycanda fəaliyyət göstərən bütün qeyri-İslam dini icmaları, Yahudi icması və s. o cümlədən Qafqaz Müsəlmanları İdarəsi də hər il dövlətdən maddi yardım alırdı və bu maddi yardım eyni zamanda Qafqaz Müsəlmanlarının özünün müəyyən deməli, əldə elədiyi vəsaitlər hesabına din xadimlərinə dəstək göstərilirdi. Lakin sonradan mənəvi dəyərlər fondu yaradılıbdır. Mənəvi dəyərlər fondu bir sıra funksiyaları yerinə yetirəcəkdir. Bunlardan da biri ölkədə fəaliyyət göstərən dini icmalara maddi dəstək göstərilməsidir. Ona görə də bu din xadimlərinə verilən maddi dəstək dövlət tərəfindən biz müstəqilliyimizi bərpa etdikdən sonra davamlı olubdur. Amma indi bu xüsusi bir fond tərəfindən edilir. Nəyə görə fond tərəfindən edilir? Bu fondun geniş səlahiyyətləri olur. Bu fond grantlar ala bilər, iyanələr toplaya bilər, müxtəlif şirkətlərdən, iş adamlarından yardımlar əldə edə bilər. Həmin yardımlar hesabına deməli, dini abidələri, məbədləri bərpa edə bilər, rekonstruksiya edə bilər, yenilərini tikə bilər, təhsil alan din üzrə təhsil alan gənclərə, onlara təqaidlər ayıra bilər və s. Çoxlu bu məsələlər var. Əgər bu maddi dəstək, yardımlar, bu cür bir fond, türklər buna vəqf deyir, deməli, müsəlman ölkələrində də başqa vəqflər ad altında bu cür fondlar var, xristiyan ölkələrində də bu cür fondlar var. Əgər bu fond ayrıcə fond kimi olmasaydı, orada biraz yayğınlıq ola bilərdi. Yəni, bu mərkəzləşmiş qaydada olur. Bu fond müxtəlif mənbələrdən iyanələr vasitəsilə vəsait toplaya bilər. Əvvəldən edilən yardımlar indi fondun vasitəsilə həyata keçiriləcəkdir. Məsələn, fondan ayrılan vəsait biz əvvəl götürək müsəlman icmaları üçün. Deməli, bizim məscidlərdə çalışan din xadimləri üçün 2500-ə qədər məscid var. Əlbəttə, bu 2500 məscidin hamısında dediyimiz formada təyinatlı din xadimləri çalışmır. Bunların təqribən 1500-ü daimi fəaliyyət göstərir. O məscidlər var ki, onlar vardır, lakin o məscidlərin fəaliyyəti yalnız bayramdan bayramına və yaxud da tədbirlərdən tədbirlərə fəaliyyət göstərir. Amma elə məscidlər var ki, bunlar daim fəaliyyət göstərir. İndi din xadimlərinin, çalışan din xadimlərinin təyinatı da rəsmi şəkil alıbdır. Qafqaz Müsəlmanları İdarəsinin Qazilər Şurası məscidlərə din xadimlərini təyin edir. Din xadimləri 3 kateqoriyada təyinat alır. Mütəvəli, bu məsciddə müəyyən təsərrüfat işlərinə baxır, məscidin müəyyən deməli, idarəçiliyində, xüsusilə kiçik məscidlərdə idarəçiliyinlə məşğul olur. İmam naiblər, yəni imam köməkçiləri, bir də imamlar. Məscidlərdə əsas aparıcı sima, vəzifəli sima, belə deyək, imamdır.
Biz Qafqaz Müsəlmanları İdarəsi ilə Qazilər Şurası belə qərara gəlinibdir ki, bundan sonra Azərbaycanda din xadimləri bu üç kateqoriyada müəyyən olunsun və əvvəllər biz axund, imam iki termin işlədirdik. İndi isə yalnız bir termin işlənilir, imam. Bax, bu yardımlar fond vasitəsilə Qafqaz müsəlmanlarında rəsmi təsdiq olunmuş imamlar, imam naiblər və mütəvəllilər üçün verilir. Məbləğ nə qədərdir? Deməli, burada tutulan vəzifəyə uyğun nəzər alınır. Orta əmək haqqı da burada, Azərbaycandakı orta əmək haqqını da nəzər alınır və belə məntiq bundan ibarətdir ki, biz məsciddə çalışan din xadiminə əmək haqqını elə səviyyədə verməliyik ki, o həm dini ayinləri icra etsin, həm məsciddə maarifləndirmək ki, həyata keçirsin, məscidin qorunması, o cümlədən Qafqaz müsəlmanlarının müəyyən etdiyi iş qrafikinə uyğun çalışsın və s. Əlbəttə, imamların əmək haqqı elə olmalıdır ki, onlar təmin olunsun, eyni zamanda onlar bəzi dini mərasimləri icra edərkən, xüsusilə vətəndaşlarının, vəfat edən vətəndaşlarının yas mərasimlərini icra edərkən aldığı əmək haqqının müqabilində artıq başqa bir hansısa umacağı olmasın və s. Bunlar da nəzərə alınmışdır. İmamlar təqribən 420 manatdan qədər, biraz da ondan artıq deməli, əmək haqqı alacaqlar. İmam köməkçiləri 350 manata qədər nəzərdə tutulur. 300 manat, 350 manat arasındadır. Orada müəyyən çıxılmaları mən nəzərə almıram. Əgər olsa, ona görə biz 300 manatdan yuxarı, o biz sizə 400 manatdan yuxarı. Mütəvəllilər isə 220-250 manat arasında. Bu, rəsmi təsdiq olunub. Deməli, fonda ayrılan vəsait mart ayının birindən ayrılıbdır. Fevralın axırından hesablanır, martın birindən. Ona görə artıq deməli Qafqaz Müsəlmanları İdarəsi ilə fond birgə bütün bu maddi dəstək alanların siyahlarını müəyyənləşdiribdir. Bu günlərdə artıq bunlar verilməyə başlanacaq, amma mart ayından veriləcək. Yəni indi biz may ayındayıq. Onlar həm mart ayını, həm aprel ayını, sonra isə davamlı olaraq növbəti aylarda çalışan rəsmi surətdə təyinatı olan mütəvəllilər, imam naiblər və imamlar. Bir məsələni də deyim ki, fond həmin təyinatlı deməli din xadimləri ilə müqavilələr imzalayır. Həmin müqavilələrdə də öhdəliklər var. Yəni bu alınan maddi dəstəyə görə fəaliyyət var. Onların fəaliyyətinə nəzarət isə Qafqaz Müsəlmanları İdarəsi tərəfindən həyata keçirilir. Çünki burada namazların idarə olunması var, məhcidin idarə olunması var. Məsələn, Qafqaz Müsəlmanları İdarəsi moizə və xütbə kitabları nəşr eləyibdir, məhcidlərə verilibdir. O cümlədən Dövlət Komitəsi tərəfindən çoxlu sayda dini radikalizmə, xurafata qarşı kitablar nəşr olub, məscidlərə paylanılıbdır. O cümlədən bizim hazırda dövlətin din siyasəti, multikultural dəyərlər, tolerant dəyərlər, prezidentin həyata keçirdiyi dövlət din siyasəti, o cümlədən beynəlxalq miqyasda aparılan işlər və s. Əlbəttə, bütün bunlar məsciddə çalışan din xadimləri tərəfindən bilinməlidir və onlar moizələrində də məsələlərə mütləq yer verməlidirlər. Moizələrdə müqəddəs kitabımız Quran-ı Kərimdən, Peyğəmbər əleyhissalamın hədislərindən, dinimizə aid, İslamı dəyərlərimizə aid məsələlərindən əlaqədar moizələrlə bərabər mövcud reallıqlar, Azərbaycanın mövcud həyatı, qarşıda duran vəzifələr, o cümlədən vətənpərvərlik hissinin aşılanması, mənəvi dəyərlərimizin təşviq olunması, bütün bunlar əlbəttə din xadimləri tərəfindən özlərinin xütbə və moizələrində səsləndirilir və səsləndirilməlidir. Bilirsiniz, məhcidə yüzlərlə insan gəlir. O gələn insan məhcidə dini ayinlərimizi icra eləməklə bərabər həm milli mənəvi dəyərlərimiz haqqında bilgi almalıdır, həm də dinimiz haqqında əsaslı bilgiyə malik olmalıdır. Bu dində müəyyən radikal qruplar nədən yaranır? Bilgisizlikdən. Ona görə də məhcid eyni zamanda bir bilgi mərkəzi, elm mərkəzi olur. Ona görə məhcidlərdə bizim dini kitablarla bərabər dünyəvi kitablarımız da qoyulubdur və insanlar oraya gələnlər ondan istifadə edə bilər və s. Bax, bu kimi işlər vardır. Mübariz müəllim, bu maddi dəstək məsələsi gündəmə gələndə təbii ki, fərqli fikirlər də ortaya çıxdı, yəni fikir ayrılıqları olmalıdır. Məsələn, bir qismi adamlar belə fikirləşirdilər ki,
maddi dəstəyin verilməsi din xadimlərini dövlətdən asılı vəziyyətə salır. Bu fikirlərlə necə razılaşırsınız? Bəzi adamlarımız din dövlətdən ayrıdır prinsipini əldə əsas tutaraq dövlətin dini məsələlərə, dinin himayəsinə qarışmamasını elə bir ki, təşviq eləmək istəyirlər. Gəlin, bax, reallığa qayıdıq, real vəziyyətə qayıdıq. Əgər dövlət dini abidələrin tikintisinə kömək eləməsə, məscidlər, sinagoglar, kilsələr və s. dövlət din xadimlərinə dəstək göstərməsə, onda bu məscidlərin tikintisidir, o din xadimlərinin yaşayış həyatının təmin olunmasıdır. Bunu necə eləmək olar? Əgər bu yalnız məscidlərdə və ya digər qeyri-islami məbədlərdə insanların gətirib verəcəyi iyanələrin hesabına qalsaydı, əlbəttə bu mümkün olmazdı. Bəzən bu cür danışan şəxslərlə mən söhbət edəndə deyirəm ki, ax siz məscidlərdə iyanələrlə məscidin yaşamasını istəyirsinizsə, onda gərək vətəndaşların xeyli hissəsi məscidlərdə gedib elə iyanə versin və s. Bu mümkün deyil. Yalnız iyanə hesabına məscid yaşamır, yalnız iyanə hesabına din yaşamır. Dünyanın heç bir ölkəsində iyanə hesabına din idarə olunmur. İstənilən müsəlman ölkəsində dövlət dinə dəstək verir, himayə göstərir, vəsait verir. Azərbaycan da müstəqilini bərpa etdikdən sonra dövlətimiz, Ulu Öndər Heydər Əliyevin məyyəti dövlət din modeli çərçivəsində bugün prezidentimiz də bu siyasət davam etdirir ki, dövlət dini himayə edir. Din dövlətdən ayrıdır. Axı, dini idarə edən şəxslər dövlətdən ayrı deyil. Onlar dövlətin vətəndaşıdır, dövlətə bağlıdır. Bu yanaşma doğru deyil. Ölkədə 2500 ədək məscid var. Bu məscidlərin arasında dini icması olmayan məscidlər varmı? Əlbəttə, dini icması olmayan məscidlər də var. Bugün Azərbaycanda... Bəs onların ümumiyyətlə, onlarla bağlı hansı tədbirlər görülür? Deyəcəm sizə indi bu dəqiqə bu məsələdə maraqlı sualdır və izahı geniş izah tələb edir, amma qısa şəkildə deyim sizə. Azərbaycanda 809 dini icma qeydiyyatdan keçib indiyə qədər Azərbaycanda. Bunlardan 777-si son rəqəmi deyirəm, maraqlı rəqəm alınıb, 777-si müsəlman dini icmasıdır. Yəni, bizim məscidlərimizdə olan dini icmalardır. Və bunların 210-u Naxçıvan Muxtar Respublikasında deməli, məscidlər var. Maksimum tərcikbasındakı məscidləri də biz ümumi Respublikadakı məscidlərin sayını bir yerdə sayırıq. Onların da qeydiyyatdan keçən məscidləri var. Ümumilikdə 210 məscid var. Orada da dini icma, qeydiyyatdan keçən və keçməyən, dini icması olan, olmayan məscidlər var. 777, 31 isə qeyri-islam deməli, icmalar var. Bunun içərisində bütün xristiyanlığa aid olan, o cümlədən Krişna şuuru da var, dəhailər də var və s. Bunlar da var. İndi gəlin məscidlərə baxıq. Məscidlərdə dini icmanın qeydiyyatı üçün ən azı 50 nəfər həmin ərazidə yaşayan vətəndaşın rəsmi şəkildə icma yaratmaq barədə müraciət olmalıdır. Dini icması olmayan məscidlər var ki, həmin məscidlərə biz yerli icra hakimiyyətləri ilə razılaşma əsasında mütəvəllilər təyin eləmişik. Ki, həmin məscidlər icması yoxdur. Qanunla icması olan məscidlərə Qafqaz Müsəlmanları İdarəsi mütləq imam təyin eləyir. Amma qanunda Qafqaz Müsəlmanları İdarəsinin icması olmayan məscidə də din xadimi təyin eləmək səlahiyyəti vardır. Ona görə indiyə qədər biz araşdırmalar apardıq ki, bəzi məscidlər var ki, məscid vardır, ancaq məsciddə rəsmi təyinat yoxdur. Məsciddə rəsmi təyinatın olmaması müəyyən problemlər yaradır. Bu problem nədən ibarətdir? Kim cavabdehdir bu məscidə, o bəlli olmurdu. Digər tərəfdən, bəzi radikal qruplar, bəzi radikal elementlər bu məsciddə rəsmi təyinatın olmamasından istifadə edərək, həmin məscidlərdə dini ayinlərin icrasını öz başına həyata keçirirdilər. Dini ayinlərin icrası Azərbaycan qanunvericiliyinə görə yalnız rəsmi təyin olunmuş şəxs tərəfindən aparıla bilər. Şəxsin hər hansı bir dini ayini gedib dini məbəddə həyata keçirməsinə heç bir yasaq yoxdur. İstənilən məscidə gedib, istənilən kilsiyə, istənilən sinagoga daxil olub vətəndaş
öz mənsub olduğu dinə uyğun dini ayini icra edə bilər. Amma dini ayini kim idarə edir? Bu çox vacib məsələdir. Ona görə o məscidlər ki, icması yox idi, orada təyinatlar yox idi, təyinat olmayan məscidlərin idarəçiliyində müəyyən çətinliklər var idi. Bunu aradan qaldırmaq lazım idi və biz Qafqaz Müsəlmanları İdarəsi ilə birlikdə bu məsələni yerli icra hakimiyyətləri ilə müzakirə edərək bütün məscidlərə mütəvəlli təyinatını həyata keçirdik. Yəni, məscid varsa mütləq ora bir nəfər din xadimi rəsmi təyin olundu. Çünki o məscid açmalıdır. Müəyyən dini, ola bilər mi məscid gündə işləmir? Vaxt namazlarında tutaq ki, açılmır, çünki gələn olmaya da bilir. Özür istəyirəm, mübazimə, o sual vermək istəyirdim. Ümumiyyətlə, məscidlərdə namaz vaxtına əməl edilirmi? Bir vaxtlar bu problemə dönmüşdü. Bəli. İndi bizdə müəyyən olmuş qaydaya görə bütün məscidlərdə vaxt namazları Qafqaz Müsəlmanları İdarəsinin rəsmi şəkildə çap elədiyi qrafik əsasında həyata keçirilir. Yəni, istəyimiz nədir? Açıqısı. İstəyimiz odur ki, Azərbaycanda kimlərsə təriqət və məzhəb qarşıdurması təşviqatı apara bilməsin. Bu çox təhlükəlidir. Biz İslam ölkəsiyik və Azərbaycan İslami qaydalara əməl edir, ənənələrə sadiqdir. Və əgər biz bu günləri məscidləri məzhəblərə görə bölsək və məscidlərdə bu və ya digər dini ayinlərin həyata keçirilməsini məzhəblər üzrə tətbiq eləməyə çalışsaq, bu bizim gələcək nəsillər üçün də mənfi təsir bağışlaya bilər, o cümlədən indiki şəraitdə də öz mənfi fəsadlarını yarada bilər. Ona görə məsciddir, məsciddə hər kəs öz dini ayinini özünün məzhəbinə, təriqətinə uyğun icra edə bilər. Amma məscidin idarə edərkən, məscidi idarə edən imam həmin məscidi İslami qaydalara uyğun şəkildə idarə edəcəkdir. Məsələn, Heydər məscidində vəhdət namazı praktiki olaraq həyata keçirilir. İndi başqa məscidlərdə də bu tətbiq olunmağa başlayıbdır. Və həmin vəhdət namazında bir həftə, deməli, bir məzhəbin nümayəndəsi piş namazı da dayanır, namazı idarə edir, o bir həftə başqası dayanır. Və bu dayanmadan asılı olmayaraq, baxın sizdə indi bu dəqiqə mən televiziyada baxırdım, ekranda namaz göstərilirdi. Namaz qılınması zamanı mən öz məzhəbimə uyğun dayanıram, siz öz məzhəbinizə heç kim heç kimə də irad tuta bilməz. 4 ildir ki, artıq komitə sədrisiz. 4 il deyil, 4 ilə doğru gedir. 4 ilə doğru gedir. Bu illər ərzində ölkəmizdə, belə deyək ki, dini radikalizm meyilləri artıb ya azalıb, qısa bir şəkildə prognoz verərdiniz. Mən dini komitə sədri olaraq dini radikalizmə onun deməli hansı səviyyədə bu 4 il ərzində necə olması, dinamikası barədə desəm elə bilərlər ki, biz öz işimizi tərifləmək istəyirik. Amma obyektiv təhlil var. Dini radikalizmi ölkədə zəifləyib. Həmin dini radikal qrupların burada müəyyən rüşeym halında da olsa təşkilatlanması demək olar ki, aradan qaldırılmaq üzrədir və bir çox hallarda aradan qaldırılıb. Yəni, həmin dini radikal qruplara qarşı biz 3 istiqamətdən mübarizə aparırıq. Bir, bu inzibati yolla aparılan mübarizədir. İki, bu iqtisadi yolla aparılan mübarizədir. Üç, ideoloji yolla aparılan mübarizədir. Dini radikal qruplar dedikdə nəyi nəzərdə tutur? Dini radikal qruplar İslamı təhrif edən, İslamı siyasiləşdirən, İslam adı altında özünün siyasi, iqtisadi, digər maraqlarını həyata keçirən qruplardır. Həmin dini radikal qrupların törətdiyi fəlakətləri biz yaxın şərqdə bəzi müsəlman ölkələrində aydın şəkildə gördük. Bundan dərs alınmalıdır və bizim ölkəmizdə də bu məsələlər ciddi şəkildə araşdırılıb. Hüquq mühafizə orqanları, Qafqaz Müsəlmanları İdarəsi, dövlətin müvafiq idarələri, Prezident Administrasiyasının müvafiq şöbəsi, eyni zamanda bizim ölkəmizdə olan bir sıra komitələr, nazirliklər, o cümlədən hüquq mühafizə orqanları, Dövlət Təhlükəsizlik Xidməti, Respublika Prokurorluğu, Daxili İşlər Nazirliyi, Ədliyyə Nazirliyi, və penitensiar xidmət bizim bütün bu qurumların hər biri ilə, qeyri-hökumət təşkilatları ilə
birgə layihələrimiz, proqramlarımız var. Bizim işçilərimiz, bizim mütəxəssislər həbsxanalardan tutmuş digər qurumlar, yerlərdə daimi olaraq təşviqat, təbliğat işi ilə məşğuldur. Hüquq mühafizə orqanları isə qırmızı cizgini keçən və qanunu pozan, din adı altında bu və ya digər fəsadlar törətmək istəyənlərin qarşısını alınmaq üçün çox ciddi profilaktik tədbirlər görüblər. Bir məsələni də deyim ki, yaxın şərqdəki proseslər, xüsusilə Suriyada radikal qrupların və IŞİD-in deməli xeyli dərəcədə aradan qaldırılması, zəiflədilməsi ona meyil edənlər üçün də bir dərs olubdur. Yəni bu gün Azərbaycandan kimsə şirnikərək müxtəlif ad altında gedib qeyri-qanuni silahlı dəstələrə qoşulmuşdursa, geri qayıdarkən onlara qarşı cinayət məcəlləsi ilə iş qaldırılıb və s. Bəziləri də olubdur ki, oraya gedib peşman olubdur və indi orada gedən hadisələri dərk edən adam da həmin radikal qrupların toplamalarının təsir altına, toruna düşmür. Bunlar da var. Əlbəttə bu kompleks tədbirlərdir. Radikal elementlərin Azərbaycanda ictimai-siyasi sabitliyi pozmaq və ya din adı altında hansısa fəsadlar törətmək imkanı sıfıra bərabərdir. Eyni zamanda Azərbaycan dini baxımından ölkəmizdə hər hansı bir risklərlə üzləşə bilməz. Biz bu barədə arxayın artıq danışa bilərik. Təşəkkür edirəm, Mübariz bəy. Çox sağ olun. Maraqlı söhbət üçün. Sağ olun. Qonağımız dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı idi. Sağ olun.